Sizlərə Binə qəsəbəsi Ülvi yolunda. Ana yola 500-600 metr məsafədə, köməkçi asfalta isə 50 metr məsafə var. Həmin asfaltda 200 nömrəli avtobus da işləyir. Hardasa sot yarımda belə 3 otaqlı ev, həyətə maşın rahat daxil ola bilir. Evimizin yerdən kürsülüdür, podvala giriş var. Hər tərəfi məsafəlidir. Bax, divarlara baxın, hər tərəf arxaya da keçmək olur. Şkatur hər tərəfə vurulub. Baratan üstü də paketdandır, evin üstü də. Evin sağ tərəfi də məsafəlidir. İdeal evdir. İşıq şotski var, suyu quyu suyudur. Qaz şotski də alan adamın adına birbaşa qoyulacaq. Pilləkan ağlayı işləmədir. Baxın belə görünüşə malikdir gördüyünüz kimi. Girdin koridor sistemdir, sağ tərəfdə mətbəximiz. Aboy lüstrunazın hər bir şeyi qoyulubdur. Tam ideal evdir. Qonaq otağıdır. İdeal görünüşə malikdir həqiqətən də və arxada da iki dənə geniş yataq otaqları. Yataq otaqlarının da ölçüləri genişdir. Pəncərələr də öz həyətinə baxır və işıqlıdır. Bu da detski otağımız. Sanitar qovşağı aksesuarlar lazım olsa qiymətlər razılaşdırıb biz tərəfindən qoyular. Qiymət 54 min. Binə qəsəbəsi Ülvi yolu.